muhtarın acığına səni öpüm. Atam da mənə qayıtdı ki, nə istəmirəm. İstəyirəm, məni öpəsən. Elə mən atanı öpmək istəyəndə, birdən muhtar gəldi. Mənə qayıtdı ki, istəyirəm səndən rəqs eləyəm. İnanırsan, atan da o qədər qısqancıdır ki, küstü çıxdı getdi. Sonra Leningraddan qayıdan da, eşitdim ki, atan başqa birisi ilə ailə həyatı qurubdu. Yenə də sağ olsun, sağ olsun Spartak. İnanırsan, məni darıxmağa qoymurdu. Hər gün, hər gün gəlirdi. Məni bax, xatirələr məni oturdurdu bu qaz 24-də. Aparırdı məni dəniz qırağına, gəzməyə, hava udmağa. İlahi, necə xoşbəxt günlər var idi. Yenə də Spartak, inanırsan, atanın yoxluğunu mənə hiss elətdirmirdi. İndi də getdim başına dönüm Spartakın bağ evinə, dərdim ona dən kimi gətirdi bu deyə. Bu qaz 24-ü bağışladı, dedi götür apar. Başına dönüm onu. Ay mama. Ay can. Bu filmdəki qaz 24-dü. Yenə sağ olsun Spartak dayı, maşını verib də. Ona dayı demə. Mənə deyim ayana. Onu sonra mən sənə başa salaram. Onu sonra mən sənə başa salaram. Onu sonra... Bum!